Rahid Əmirquliyevin hücum qurmaq cəhdi. Kazım Kazımlı ötürməsi və Səlahəddinə verilməli. Zərbə. Mikel Alvaro'nun ötürməsi ama da olmadı. Alvaro. Rasiyev doğru ötürmə. Bakan Asxada Zen Mildo. Oyundan kənar vəziyyət qol olsa da bundan əvvəl oyundan kənar vəziyyət qeydə alınmışdı. Təkrarını izləyirsiniz. Budur. Bakan Asxada Zen oyundan kənar vəziyyət qeydə. Ağabalar Ramazanov hücum qurmaqda oldu. Ötürməsi və Səlahi Dağaya çox yaxşı oynadı. Mildo mübarizəsini davam etdirdi və topu qazandı. İnterin hücumu Alazda Bakan Asxadadzeyə doğru ötürmə və Bakan Asxadadze amma çox zəif Mirzəbəyov. Mikel Alvaro, Elvin Məmmədov, Elvin Məmmədov və Mirzəbəyov. Möhtəşəm ötürmə və Bakan Asxadadze oyundan kənar vəziyyətdə idi. Elvin Məmmədov və qayda pozuntusu. Zərbə və qapının üstündən keçdi. Elvin Məmmədov, Mikel Alvaro, Elvin Məmmədova doğru ötürmə. Elvin Məmmədov və Mildonun vurduğu top. Çox təəssüf ki, dəqiq olmadı. Çox gözlü. Amma çox təəssüf ki, hücum qəti alınmadı. Ağbalı Ramazanova doğru ötürmə və top qapının kənar keçdi. Elvin Məmmədov, yenidən Nezakoli. Zərbə və Mirzəbəyovun zərbəsi dəqiq alınmadı. Elşən Rəzazadə ötürməsi və başa salıq Qulacı. Kazım Kazımlı ötürməsi. Ağabalar Ramazanov. Çox təhlükəli bir epizod yaranmışdı havada Interin qapısı qarşısında. Interin hücum cəhdi hal-hazırda. Alvaro. Əllə oyun. Mezakoli və gol! Inter hesabda 1-0 hesab ilə önə keçir və vacib bu topu Mezakoli oyunun 54-cü dəqiqəsində Xəzər Lənkəranın qapısından keçirir. Cərimə zərbəsini Arif Daşdəmirov yerinə yetirəcək. Daşdəmirov, Mezakoli, Kobud səhv, Ağabalı Ramazanov hal-hazırda hücumdadır və Kazım Kazımlıya doğru ötürmə. Və oy oy, çox təhlükəli bir epizod yarandı. Rahid Əmirquliyevin ötürməsi İlyas Səfərzadə. Ağabalı Ramazanova doğru ötürmə. Bokanyanov hücumun qarşısını aldı. Və növbəti qayda pozuntusu bu dəfə. Xəzər Lənkəran bu epizoddan yararlanmağa çalışır. Və Səlahət Ağayev yerindədir. Deris Mezakoli ötürməsi. Sezar Mezakoli'ye doğru. Mildo, Mikel Alvaro. Mikel Alvaro'nun zərbəsi və həqiqətən çox təhlükəli bir zərbə idi. Elnur Cəfərov. İlyas. Rahid Əmirquliyev. Gərməz meydançasını ötürməsi və Səlahət Ağayev. Sezar Mezakoli. Elvin Məmmədova doğru ötürmə. Gəlməz meydançasında iki futbolçusu var Interin. Alvaro. Alvaro və çox təəssüf ki, yenidən qeyri-dəqiq bir zərbə. Stankovic. Mildoya doğru ötürmə. Oyundan kənar vəziyyət yoxdur. Interin futbolçuları gəlmə meydançasına doğru irəlilədilər. Mildo və Rasim Ramaldonov. Ötürmə və gol. İkinci gol. Inter hesabda 2-0 hesabı ilə önə keçir. Stankovic fərqləndi komandamızın heyətində. Ağabalı Ramazanov ötürməsi. Və hazırda
Stankovic çox yaxşı oynadı. Diqqət yetirsənsə Xəzər Lənkəran müdafiəçiləri belə hücuma gəliblər. Yəni və növbəti hücum qurmaq niyyətindədirlər ki, ən azından gol bulsunlar Interin qapısından. Interin növbəti hücum cəhdi Cesar Mezzacolli. Və top qapıdan kənara keçdi. Xəzər Lənkəran artıq müdafiəyə çəkilib. Mezzacolli'nin ötürməsi. Oyundan kənar vəziyyət yoxdur. Nildo. Oyunun başa çatmasına çox az vaxt qalıb. Hal-hazırda 88-ci dəqiqə oynanılır və Inter hesabda 2-0 hesabı ilə öndədir. Ervin Məmmədova doğru ötürmə Franco Nildo'dan. Mikel Alvaro. Delis Mezzacolli. Delis Mezzacolli'nin zərbəsi və Orxan Sadıqlı yerində idi. Və Inter növbəti hücumu Cesar Mezzacolli'nin zərbəsi dəqiq alınmadı. Budur, maçın baş hakimi Ömər Paşayev start fitini verdiyi kimi final fitində səsləndirdi və Inter-Xəzər Lənkəran qarşılaşması 2-0 hesabı ilə başa çatdı. Hörmətli tamaşaçılar, Inter Arena stadionundan canlı olaraq Inter televiziyası vasitəsilə bu maçı sizə təqdim etdik.